2023-cü ilin dekabrında təxminən 200 ölkənin yekdil qərarı ilə COP29-a ev sahibliyi Azərbaycana həval olundu. Bir növ bütün pərdələr açılmaqla ölkəmizə qərəzli yanaşanların da iç üzü növbəti dəfə açıldı. Öncə qərbin yalan informasiyası işə düşdü. Dırnaqarası müstəqil qeyri-hökumət təşkilatları və özünü siyasətçi hesab edənlər sıraya düzüldü. Təbii ki, bu yarışmada hədəf bir idi. Onların təbirincə, Azərbaycanda COP29 tədbiri keçirilməməli idi. Hətta ölkəmizə gələnlərə səyahət xəbərdarlığı edənlərin məqsədi beynəlxalq tədbirin baş tutmamasına hesablanmışdı. Nəticədə isə onlar artıq demək olar ki, 2 ildir ki, boykotu təşviq edirlər. Onlar bütün əllərində olan alətlərdən istifadə edirlər ki, boykot kampaniyası Bakıdakı COP29-a gəldikdə həyata keçirilsin. Onlara pis xəbərim var. Bizim 72 min qeydiyyata alınmış iştirakçımız var. O da 80 prezidentlər, vitse-prezidentlər və baş nazirlər var. Beləliklə, dünya Bakıya toplaşıb və bütün dünyaya biz deyirik ki, Azərbaycana xoş gəlmişsiniz. Ölkəmiz uzun illərdir ki, ətraf mühitin mühafizəsində ekoloji problemlərin həllində mühüm addımlar atır. Hələ 1980-ci illərin sonunda Topxana meşəsində ermənilər ekoterora başlamışdı. Şuşa ərazisindəki torpaqların 20%-ni əhatə edən bu meşədə ermənilər ağacları kəsməklə təbiəti məhv etməyə hədəfləmişdilər. 1988-ci ilin noyabr ayına təsadüf edən ekoloji terror uzun yolun başlanğıcı oldu. Belə ki, 30 il ərzində Ermənistan təkcə torpaqlarımızı işğal altında saxlamayıb. Bu müddət ərzində həm də ərazilərimiz ekoloji terrorla üz-üzə qalıb. 2022-ci ilin payızında Azərbaycanlı könüllü gənclər və ekoloqlar Laçın-Xankəndi yoluna çıxaraq Azərbaycan ərazilərində faydalı qazıntı yataqlarının Ermənistan tərəfindən qanunsuz istismarının dayandırılmasını, Qızılbulaq və Dəmirli yataqlarında monitorinqin keçirilməsinə icazə verilməsini tələb edirdilər. 138 gün davam edən aksiyada mühüm nəticələrə nail olduq. Azərbaycanın mövqeyi aydın idi. Ekoterora son şüarı altında haqq ədalətin qalib gəlməsinə çalışırdıq. İstəyimizə nail olduq. Düzdür, 138 gün ərzində də ekoloji aksiyalar dırnaqarası blokada kimi təqdim edildi. Ermənistanın havadarları həmin aksiyalarla bağlı məsələni BMT-nin Təhlükəsizlik Şurasına çıxarmağa nail olsalar da məğlubiyyətə uğradılar. COP29 öncəsində də bu cür hallar yaşandı. Qərbin fitnəkar dairələri yenə də məğlub oldular. Azərbaycan neft ölkəsi olduğunu və buna görə də COP-a ev sahibliyi etməsinin doğru olmadığını iddia edənlər nədənsə COP27-yə ev sahibliyi edən Misirin ənənəvi enerji sektoruna 7,2 milyard dollar yatırdığı barədə danışmırlar. Müxtəlif nümunələr gətirmək olar bununla bağlı. Əslində, ənənəvi enerji sektorunda sektorun üstünlük təşkil etdiyi, yəni ənənəvi enerji ölkəsi kimi tanınan dövlətlərin təbii yaşıl enerji keçidlə bağlı atdığı addımlar təqdir olunduğu təqdirdə biz bunun olunacağı vacib olduğu bir təqdirdə biz bunun əksinə bir davranışlarının şahidi oluruq. Bu da ona sübuta yetirir ki, Azərbaycana qarşı həyata keçirilən qaraxma kampaniyasının təməlində ayrı-ayrı ölkələrin qərb təsisatlarının, onların yaratdıqları geosiyasi təzyiq elementi olan müxtəlif qeyri-hökumət təşkilatlarının korporativ maraqları var. COP29-da qərbin uydurduğu yalanlar gerçək olmadı, amma Azərbaycan hədəflərinə nail oldu. BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransında qlobal çağırışlar edilir. Edilən hər bir çağırış isə yaşıl iqlimə qapı açılmasını daha da sürətləndirir.